Bura Dostluq kinoteatrının qabağı, Fərhadın heykəli, köhnələr bilər. Bura Ağdam Dostluq kinoteatrının qabağı. Bu Elbrusun marajnası buraydı, elə mi? Elxanın marajnası deyə, buraydı. Hə, düz buraydı. Marajna. Dostluq kinoteatrının qabağı. Salam aleyküm qardaşlar. Bax bura rəhmətli Rövşən Cavadovgilin evidir. Ziyəddin Binatov küçəsi. Ziyəddin kim? Ziyəddin Göyüşov küçəsi. Bax burada Poliklinikanın yanıdır. Poliklinikanın qabağıdır. Rəhmətli xalqımızın dəyərli oğlu Rövşən Cavadovgilin evi. Tanıyan tanıyır. Allah cəm ölənlərə rəhmət eləsin. Burada Xuraman Abbasovanın evidir. Köhnələr tanıyar Ağdamın. Xuraman Abbasovanın demişdəsi. Assalamu aleyküm. Bura Molla Rəşidin evidir. Molla Rəşidin evidir. Tanıyan tanıyacaq. Komsomol küçəsi. Köhnə 20 yanvar küçəsindən çıxırıq, yenə gələndə sola dönürsən.